Ağdaş rayonunda ölümlə nəticələnən yağın hadisəsi baş verib. Hadisə rayonun aşağı Ləki kəndində ümumi sahəsi 234 kvadrat metr olan bir mərtəbəli iki otaqlı evdə baş verib. Alovun söndürülməsi üçün Əraziyyə Fövqəladə Hallar Nazirliyinin Ağdaş Dövlət Yanğından Mühafizə hissəsinin avtomobilləri və canlı qüvvəsi cəlb olunub. Evin yanar konstruksiyaları 154 kvadrat metr sahədə və içərisindəki əşyalar alovun təsirindən külə dönüb. Yanğın yerinin kəşfiyyatı zamanı ev sahibi 1935-ci il təvəllüdlü Bəstə Eyyub qızı Həşimovanın yanmış cəsədi yanğın söndürənlər tərəfindən aşkar edilərək aidiyyatı üzrə təhvil verilib. Evin qalan hissəsi yanğından mühafizə edilib. Hadisənin hansı səbəbdən baş verdiyi hələ ki məlum deyil. Hadisə ilə əlaqədar tədqiqat işləri aparılır. Gəldik. Yani bu tok meselesi de öyle. Yağış böyle sobadan oluktu. Odun pesidi. Yani yere od da düşüktü. Bu da yer yemiş. Yani kasta insandı. Sonsuz adamdı. Geldi yani hiç ne çömeyle bilmedi. Hamsalış yani. Taş kalırdı. Yani taş kalırdı. Yani kimsesi bir adam mıydı? Yani o sobadan bildim. Çünkü gaz hamsı gaz bağlanmıştı. Kalda bir problem yoktu. Tok yerinde de problem yoktu. Ancak sobadan. Seher gelmiş hiç. Yani her gün, bütün gün orada olmuşum. Özü gazeteydi. Yeriye bilmedi. Kaldı. Paltarın değişmişiz. Yun yakalanmıştırmışız. Bütün pastelin zadını, her şey. Hemen günü yiyip, içip, yakışı. Saat akşamda durup gitmişiz. Yani gedirdik. Yanında kalmırdık. Kalan yok idi yanında. Özü tek kadın idi. Uşağı zadı yoktu. Kardeşi, bayısı, hiç neydi? Gördük ki ev yanır, durup uşaq yürüdü, geldi yatam. Geldi yürü yürü, harat çatar, uşaq ayaklan geldi, yürü yürü, da koşuyor. 2-10 dedi, kalmış, uzak çıktı yukarı. Işık. Allah hakkı yaxşı olmuşuq, bize pis müəllimə olmuyor.